Hə dostlar, gəlin açaq müqəddəs yazılarımızı. Gəlin ilk növbədə başlayaq. Yeşaya Peyğəmbər 10-cu fəsil 1-ci bənddən 3-cü bəndə qədər oxuyaq. Haqsız qaydalar çıxaranların, ədalətsiz qanun qoyanların, yoxsullardan ədaləti əsirgəyənlərin, xalqımın kasıblarının haqqını əlindən alanların, dul qadınları soyanların, yetimlərin malını ələ keçirənlərin vay halına, cəza günü uzaqlardan başınıza bəla gələndə nə edəcəksiniz? Kömək üçün kimin yanına qaçacaqsınız? Mal dövlətinizi harada saxlayacaqsınız? 1-ci Timofey 5-ci fəsil 13-cü bəndə indi gəlin oxuyaq. Eyni zamanda evdən evə gəzərək tənbəlliyə öyrənərlər. Yalnız tənbəllik deyil, lazım olmayan sözlər danışaraq qeybət edərlər. Başqalarının işlərinə burunlarını soxarlar. 1-ci Peter məktubu 5-ci fəsil. Gəlin açaq zəhmət olmasa. 2-ci bənddən 3-cü ayələri oxuyaq. Tanrının sizə həvalə etdiyi sürüsünü otarın. Ona zorla yox, könüllü və Tanrını razı salan tərzdə haqsız qazanca həris olmadan həvəslə nəzarət edin. Sizə tapşırılanlar üzərində ağalıq etməyin. Amma sürüyə nümunə olun. Amin. Dostlar, bu həyatda indi o qədər insanlar var ki, hansılar səlahət pərəstçidirlər. Belə insanlar təkcə imansızların arasında yox, imanların arasında da ola bilər və çox da ola bilər. Və onlar elədilər ki, onlara əgər səlahət versək, onlar dərhal başlayırlar özlərini həddindən artıq ucaltmağa, təvazökarlıq etməyə, hegemonluq eləməyə və müqayisə etməyə. Və onlar özlərini başlayırlar həddindən artıq belə həmişə və hər şeydə düz və haqlı çıxartmağa, hesab eləməyə və göstərməyə. Onlar başlayırlar öz nüfuzunu pis şəkildə göstərməyə. Onlar hamıdan həddindən artıq çoxlu diqqət özünə tələb edirlər. Onlar hamıdan həddindən artıq çoxlu ehtiramlı, hörmət və onlardan asılı olmağı tələb edirlər. Və onlar başlayırlar həddindən artıq hamı ancaq onlara qulaq asmalıdırlar. Ancaq onların dediklərinə etməlidirlər və hər şeydə onlara hesabatçılıq etsinlər. Onlar bunu tələb edirlər hamıdan. Onlar bax belə hamının əlini qolunu bağlayaraq dustaq kimi saxlayırlar. Onlar rahat nəfəs almağa heç imkan vermirlər insanlara. Onlar hamını elə bil ki, əsirlikdə ağlı başı saxlayırlar. Söhbət hələ ondan getmir ki, onlar başlayırlar casusluq ilə məşğul olmağa. Və onlar bu həyatda həddindən artıq başlayırlar kiminsə işlərini burnunu soxmağa, onları güdməyə, özü də təkcə canlı şəkildə yox, həmçinin də virtual dünyasında və sosial şəbəkələrdə də həmçinin edə bilərlər. Və bəzən olur ki, onlar
hakerlıq eləyirlər. İndiki dövrdə zamanda hakerlər çox olur. Onlar bax belə yaman öz həddini aşırlar. Söhbət burada təbii ki, bütün məbəd rəhbərlərdən getmir. Çünki təbii ki, bütün rəhbərlər belə deyirlər. Amma bax belə natəmiz məbəd, üzr istəyirəm, bax belə natəmiz kilsə rəhbərləri imamların mühitində çoxdur. Və belələrlə təbii ki, ehtiyatlı olmaq çox vacibdir və lazımdır bizə. Və bu həyatda bir şey anlamaq lazımdır ki, əgər bizə tutalımlar hansısa səlahiyyət verilibsə, hansısa məsuliyyət verilibsə, bu demək deyil ki, biz indi bunu sui-istifadə etməliyik və həddindən artıq bunu hamını və bütün insanları sıxışdırmaq lazımdır və onlara çox pis təzyiq göstərməliyik. Və necə bunu bütün dünyada bir çox kilsələr bunu edirlər və bir çox kilsə rəhbərlər bunu edirlər. Biz isə anlamalıyıq ki, əgər kiməsə hansısa səlahiyyət və məsuliyyət tapşırılıbsa və əgər bizə tapşırılıbsa ki, biz məbəddə yaxud hardasa idarəçilik etməliyik, biz bunu ağalıq etməklə yenə də yox, nümunə göstərərək bunu etməliyik. Yəni biz öz şəxsi nümunə ilə bunu etməliyik. Yəni bu nümunə, öz nümunə və şəxsi nümunə göstərərək bu deməkdir ki, biz özümüz Tanrının sözü ilə, Tanrının mərhəməti ilə və Tanrının hikməti ilə və Tanrının hikmət ruhu ilə dolu olmalıyıq və bunda dolu olmaqda davam etməliyik. Bir çoxları bunu əslinə qalsa hələ də anlamırlar, dərk eləmirlər və başa düşmürlər. Amma bu çox vacibdir axı, hər bir imanlı məsihçi üçün. Əgər bizdə bu doğrudan da lazım olduğu şəkildəki kimi olsa, onda hər şey bizim həyatımızda normal olacaq və idarə etmə sistemi də yaxşı gedəcək. Və bizim məbədimizə Bibliya danışır, ya kəlam danışır, xidmətə şükürlər olsun. Çünki bizdə və bizim məbədimizə və bizim xidmətimizdə olan rəhbərə şükür Tanrıya. Çünki o doğrudan da bizim hamımız üçün yaxşı bir nümunədir və o bizim üçün Tanrıdan əsl hədiyyədir. Bu bir. İkinci şey də ki, hansı ilə mən bölüşmək istəyərdim. Gəlin yenə də. Daha doğrusu bu ondan bağlıdır ki, indi eyni zamanda çoxlu dəhşətli və ruhani hücumlar baş verir. Və bu əsl ruhani döyüşdür. Hansılar baş verir və çox da baş verir. Ona görə gəlin aşağı zəhmət olmasa bir də müqəddəs yazını Süleyman məsəlləri 16-cı fəsil. (16-cı fəsil 28-ci ayə). Hiyləgər adam dava yaradar. Qeybətçi əziz dostları ayırar. Filimon məktubu, üzr istəyirəm. Gəlin əvvəlcə Vəhiy kitabı 3-cü fəsli açaq və 1-ci ayənin 2-ci hissəsinə baxaq və oxuyaq birlikdə. Tanrının 7 ruhuna və 7 ulduza malik olan belə deyir. Sənin əməllərindən xəbərdaram. Adın var ki, güya dirisən, əslində isə ölüsən. Bir də gəlin baxaq Filimon məktubu 1-ci fəsil 14-cü ayə.
Amma sənin razılığın olmadan heç bir iş görmək istəmədim. İstədim ki, etdiyin yaxşılıq məcburi deyil, könüllü olsun. Burada isə dostlar deyilir ki, yenə də bu həyatda hücumlar baş verir və bu çox dəhşətli və ruhani hücumlardır və döyüşlərdir və bu zarafat təbii ki deyil və çox ciddi bir şeydir. İndi bu həyatda çoxlu, hər tərəfli hücumlar proyeksiyadan, qaranlıq paçaqlıqdan və havadan gəlir. Və burada yenə də söhbət təkcə imansızlardan getmir, o mənada ki, təkcə onlardan bu hücumlar gəlmir. Söhbət elə yenə də imanların böyük əksəriyyətindən gedir bütün dünyada. Çünki belə hücumlar və döyüşlər hətta onlardan da gələ bilər. Və bu hücumların əsas məqsədi ondan ibarətdir ki, insanların qəlbi həlak olsun. Onlar doğru yoldan çıxsınlar və azınlıqda olsunlar, azğınlığa düşsünlər. Və onların əsas məqsədi eyni zamanda həm ondan da ibarətdir ki, onlar insanı Tanrıdan və doğruda həqiqi Tanrının sözündən və Tanrının sözünə uyğun olan düzgün təlimlərdən ayırsınlar. Və onların məqsədi həmçinin ondan ibarətdir ki, onlar onu Tanrının evindən ayırsınlar və öz hansısa təşkilat və show biznesə oxşayan bir kilsəyə çəksinlər. Və onların məqsədi həmçinin də ondan da ibarətdir ki, insanları onlar üzündən və natəmiz olan sistemdən asılı etsinlər və tabe eləsinlər. Və onlar bunu həddindən artıq belə hiylə və həyasız şəkildə edirlər, manipulyasiya vasitəsilə. Belə anlarda az olmur bu həyatda. Bax, belə insanlar o imanların arasında milyonlarla dolu ola bilər və bəlkə də bütün kilsə bax belə vəziyyətdə ola bilər, bərbad vəziyyətdə. İndi bütün dünyada o qədər kilsələr var ki, hansılar paxıllıqdan, qısqanclıqdan, acgözlükdən insanları öz tərəfinə çəkməyə çalışırlar. Və onları Tanrının evindən ayıraraq və onlar bunu təbii ki, hiylə və şirnikləndirici şəkildə edə bilərlər. Onlar elə bil ki, kapitalistdirlər, hansılar doğrudan da ən yaxşı resursları və ən yaxşı insanları, ağıllı və yetkin insanları öz tərəfinə çəkməyə çalışırlar həmişə. Bax, indi bəlkə də elə bir tanış kilsə sizdə ola bilər və məndə də belə bir tanış kilsə var. Hansılar indi bax belə çirkin və natəmiz işlərlə məşğuldular. Və onlar ən maraqlısı odur ki, o insanlar hansılar hansısa müddət bəlkə də onların kilsəsinə getmişdilər və o vaxt, o dövrdə bütün ömrü boyu onlar o insana xorla baxırdılar, ünsiyyət etmək heç istəmirdilər, bəlkə də heç salamlaşmaq da istəmirdilər. Onlar onu heç veclərinə belə almırdılar və fikir belə vermək ona istəmirdilər. Və yaxın söhbət elə ondan getmir ki, heç dostluq, normal bir münasibət ondan qurmaq istəmirdilər. Və onlar bütün ömrü boyu onu maskaraya qoyurdular və onu alçaldırdılar. Və ona hər zaman yuxarıdan baxırdılar. Və o bəlkə də uzun müddət boyu və illərlə yazıq bunu dözürdü. Amma o zaman ki, haçan o tam başqa və yeni bir kilsə xidməti və yeni bir məbəd xidmətə getdi və orada daha yaxşı özünü hiss etməyə başladı
və daha çox açılışdı və o orada xidmətçi hətta oldu. Amma bu insafsızlar onu yenə də öz kilsəsinə qaytarmağa, daha doğrusu öz tərəfinə çəkməyə çalışırlar. Və çox maraqlıdır ki, o zaman ki onların kilsəsində artıq deyil, bəlkə də çoxdan da deyirlər. Onlar isə məhz indi başladılar onu xatırlatmağa və məhz indi bu insan onların yadlarına düşdü. Və bəzən bu həyatda olur ki, insan belə bir anda özündə fikirləşə bilərlər ki, bu insanlar gicdirlər, bu insanlara onlar ağılsızdılar, söz tapmaq olmur. Ona görə dostlar, bu həyatda biz anlamalıyıq ki, Tanrı bizə azad iradə verib və o bizə seçim etməyə hüququ verib. Və əlbəttə ki, biz bunu həddindən artıq belə necə gəldi istifadə etməməliyik. Bəli, belə şey olmamalıdır. Əlbəttə ki, bu düz deyil. Amma eyni zamanda biz imkan verməməliyik ki, və olmaz kiməsə xüsusilə bir çox imanlıların və xristian dünyasında olan insanlara və hansısa natəmiz və qanunsuz kilsələrdən olan insanlara imkan vermək olmaz ki, onlar gəlsinlər və bizi zorla və məcburiyyətlə öz tərəfinə çəksinlər. Onları bizi hansısa mənfəətləri üçün və faydaları üçün istifadə etməyə çalışsınlar və edə bilsinlər, istədiklərinə nail olsunlar. Onlar bunu edirlər, amma Tanrının sözünə doğrudan da lazım olduğu şəkildə öyrətməyə istəmirlər. Onlarda bu yoxdur, çatışmır onlarda. Ona görə bax belələrlə, belə insanlarla və belə kilsə təşkilatları ilə çox ehtiyatlı olmaq lazımdır. Çünki düzdür, bu həyatda əlbəttə ki, heç yerdə absolut olaraq belə kamil və düz məbəd yoxdur. İstər bu kilsə, istər o birisi məbəd, istər bu həmin o Greater Grace kilsə təşkilatı lap olsun. Onlar kamil deyirlər. Amma əgər o kilsə ki, hansılar Tanrının sözünü doğrudan da lazım olduğu şəkildə bilməyə və onunla dolu olmağa əhəmiyyət qoymurlarsa və onlar üçün əgər bu əsas məqam deyil və əsas deyil, onlarda belə bir arzu yoxdursa, istəmirlərsə, bax belə kilsələrdən bəlkə də qaçmaq lazımdır. Çünki belə kilsələr insanlara çox pis təsir eləyə bilər. Və biz bu həyatda anlamalıyıq ki, biz hamımız azadıq. Və bu azadlıq Tanrıdan gəlir. Və bu azadlıq Tanrının sözündən, Tanrının ruhundan və Tanrının mərhəmətindən gəlir, dostlar. Ona görə də biz bu həyatda Tanrının sözü ilə və həmçinin də Tanrının mərhəməti ilə və Tanrının hikməti ilə dolu olmaqda davam etməliyik. Onda şeytan bizim aramızdan qaçacaq və onun cin ruhları bizim tərk eləyəcək və bizim həyatımızda hər şey normal olacaq. Amin.